Ölkəmizdə səhiyyə sahəsinin inkişafı ilə bağlı islahatlar dövlətin həyata keçirdiyi sosial siyasətin başlıca istiqamətlərindən birini təşkil edir. Son zamanlar səhiyyənin inkişafı ilə bağlı həyata keçirilən məqsədyönlü siyasət bu sahənin keyfiyyət və kəmiyyət göstəriciləri ilə zənginləşməsinə səbəb olub. Bu səbəbdən tibb sektoru yeni inkişaf mərhələsinə qədəm qoyub. Xüsusilə vurğulayaq ki, səhiyyə ilə bağlı mühüm dövlət proqramlarının hazırlanaraq həyata keçirilməsi, əhalinin sağlamlığının daha etibarlı şəkildə qorunması, onların ən yüksək səviyyədə tibbi xidmətlərlə təmin olunmasına zəmin yaradır. Sumqayıt şəhər bir nömrəli doğum evində də hər cür şərait yaradılıb. Şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov tibb müəssisəsində yaradılan şəraitlə tanış olmaq üçün bura gəldi. Doğum evinin baş həkimi Təranə Rəcəbli məlumat verdi ki, 1959-cu ildə inşa edilən bina 3 mərtəbədən və 75 çarpaydan ibarətdir. Doğum evi 2015-ci ildə əsaslı şəkildə təmir edilib. Xəstəxanada mamalıq, ginekologiya, anesteziologiya, reanimasiya, yeni doğulmuşların reanimasiya şöbəsi və qadın məsləhətxanası fəaliyyət göstərir. İş otaqları və palatalar isə bütün zəruri avadanlıqla təchiz olunub. Xəstəxanada soyutma və isitmə sistemi, eləcə də kamera sistemləri quraşdırılıb. Burada əhaliyə ən yüksək səviyyədə tibbi xidmət göstərilməsi üçün hər cür şərait yaradılıb. Doğum evinin 350 nəfər işçisi var. Təbii ki, bu işçi kollektivi əhalinin sağlam olması kimi mühüm missiyanın yerinə yetirilməsinə xidmət edir. Xəstəxana 2017-ci ilin dekabr ayından 3-cü dərəcəli doğum evi kimi fəaliyyət göstərir. Qeyd edək ki, doğum evinin həyatyanı sahəsində də abadlıq işləri görülüb. Ərazidə bardurlar düzülüb. Xəstəxananın həyətində yaşıllıq zolaqları yaradılıb. Binanın fasadı yenilənib. Azərbaycan səhiyyəsi Ulu Öndər Heydər Əliyevin respublikamıza rəhbərliyi dövründə geniş tərəqqi edib. Bu gün dərin iftixar hissi ilə söyləmək olar ki, ümummilli lider Heydər Əliyev tərəfindən müəyyən olunmuş islahatların uğurla həyata keçirilməsi, sürətli inkişaf, sosial həyatın dinamik ritmi, ölkəmizdə baş verən müsbət proseslər tibb sahəsində də öz əhəmiyyətli müsbət təsirini göstərir. Səhiyyədə xidmətin keyfiyyəti artır və qarşıya qoyulan vəzifələr layiqincə yerinə yetirilir. Son illər Prezident İlham Əliyevin qayğısı və diqqəti sahəsində ölkəmizdə əhaliyə tibbi xidmət dünya standartları səviyyəsinə çatdırılıb. İstər paytaxtda, istərsə də regionlarda səhiyyə islahatları aparılıb, bir çox tibb ocaqları əsaslı təmir edilib, yeni xəstəxanalar, poliklinikalar tikilib istifadəyə verilib və bu müəssisələr müasir avadanlıqlarla təchiz olunub. Ölkəmizdə insan sağlamlığı əhəmiyyətli və vacib məsələlərdən biri olduğundan bu sahənin inkişafı daim davam etdirilir. Tədbir akt zalında davam etdirildi. Sumqayıt şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcov xəstəxananın kollektivini salamladı və onlara xoş arzularını bildirdi. Şəhər rəhbəri ölkəmizdə baş verən sürətli iqtisadi inkişafın bütün sosial sahələri, o cümlədən səhiyyənin inkişafında da əsaslı təkan verdiyini qeyd edərək, son illərdə dünya standartlarına uyğun inkişaf yolu tutmuş Azərbaycan səhiyyəsinin nüfuzunun nəzərə çarpacaq dərəcədə artdığını bildirdi. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin diqqət və qayğısının nəticəsində ölkəmizin səhiyyə sistemində aparılan uğurlu islahatların tibb məsələlərinin maddi texniki bazasının təkmilləşdirilməsini diqqətə çatdırdı. Sumqayıtda da yerləşən tibb ocaqlarının əsaslı şəkildə yenidən qurulması, ən müasir avadanlıqlarla təchiz edilməsi ölkə rəhbərinin bu sahəyə olan diqqətinin bariz nümunəsidir. Zakir Fərəcov səhiyyə işçilərinə bu nəcif və xeyirxah fəaliyyətlərində uğurlar arzuladı. Tədbirin sonunda doğum evin fəaliyyətindən bəhs edən slayt-şou nümayiş olundu. Güylü Əli Quliyeva, Elbrus İsmayılov, Dünya TV.